Seyran Hanım, Genel Başkanımız, Nur Hoca Edebi Meclisi'nin başkanı. İyi ki varsınız. İyi ki sizi tanıdım. Ad gününüz mübarek olsun. Cenab-ı Allah'tan sağlık, sıhhat, huzurlu bir yaşam ailenizle birlikte geçirmenizi diliyorum. İnşallah bundan sonraki hayatınız daha iyi, daha güzel, daha hoş, yaşlı olur. İlk önce sağlık, sağlık olunca her şey olur. İyi ki sizi tanıdım. Allah'a emanet ediyorum. Tekrar ad gününüz mübarek olsun. Muhammed İnakıl, Türkiye. Əziz şeir qrupumuzun rəhbəri Sehran ana, mən sizi özəl və gözəl gününüz münasibətilə səmimi qəlbdən təbrik edirəm. İstəyirəm ki, yeni yaşınızda bütün arzularınıza çatasınız və bütün arzularınız reallaşsın. Diləkləriniz Tanrı qatında hasil olsun. Qəlbindəki o gözəllik, üzündəki o nur, sözlərindəki o şirinlik heç vaxt əskik olmasın. Sehran ana, sizə can sağlıq arzulayıram. Yaşayın, yaşayın, yüz yaşayın. Mən də öz növbəmdə çox dəyərli Seyran xanımı ad günü münasibətindən səmimi qəlbdən təbrik edirəm. Ona uzun ömür, can sağlığı, həyatında və yaradıcılığında bol-bol uğurlar arzulayıram. Allah ömür versin, ad gününüz mübarək olsun. Bugün qrupumuzun mənəvi anası, mənəvi rəhbəri, gözəl ailə başçısı, gözəl ana, gözəl nənə, nə bilim, gözəl təşkilatçı, gözəl şairə deyək, yəni hər bir şey bacaran bir xanım ad günüdür. Sehran xanım, səni bağrıma basıram, səni təbrik edirəm ürəkdən, arzuların yerinə yetsin, uğurların çox olsun, o nəvələri boya başa çatdırıb, bir tərəf edəsən, iman, amin, inşallah. Yəni, sənə arzularım sonsuzdur, can sağlığı, uzun ömür arzu edirəm. Bugün Nur Ocağı'nın yaratıcısı, rəhbəri Seyran xanımın ad günüdür. Mən də öz payıma düşən imkandan istifadə edib Seyran xanımın ad gününü təbrik edirəm. Ona uzun ömür, can sağlığı, yaradıcılığında uğurlar arzulayıram. Ad günümüz mübarək Seyran xanım. Yusif Namazoğlu. Dəyərli Seyran ana, sizi ad günü münasibətilə ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Nə yaxşı ki varsınız, nə yaxşı ki bizim anamızsınız. Hörmətlə qızım Dəniz Əlizadə. Nur Ocağı'nın qrup rəhbəri, gözəl xanım, dəyərli insan, mehriban ana, Sehran ana. Mən sizi ad gününüz münasibətilə ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Allah'ın verdiği en güzel nimet can sağlığıdır. Mən sizə en güzel nimet olan can sağlığı arzu edirəm. Yaşadığınız her gün birbirinden değerli ve güzel olsun inşallah. Bir neçə illərdən bəri tanıdığım, özünə, şəxsiyyətinə, sənətinə çox böyük hörmətim olan, mən üçün çox dəyərli olan, əziz olan Seyran xanımın ad günüdür. Seyran xanım, mən sizi ad gününüz münasibətilə səmimi qəlbdən təbrik edirəm. Sizə həyatın ən gözəl neməti olan can sağlığı arzu edirəm. Birinci növbədə canınız sağ olsun həmişə, ömrünüz uzun olsun, bərəkətli olsun. Bütün həyatın gözəllikləri sizin olsun. Çünki siz həyatın bütün gözəlliklərinə layiq birisiniz. Sizin xətriniz mən üçün əzizdir. Siz bizim hər birimiz üçün çox böyük fədakarlıq edirsiniz. Hər birimizə diqqət ayırırsınız, hər birimizə hörmətlə yanaşırsınız. Sizin də hörmətiniz, dəyəriniz bizlərin yanında böyükdür. Mən üçün çox dəyərlisiniz, çox əzizsiniz. Allah həmişə sizi dəyərli eləsin, əziz eləsin. Çünki yaxşı insanlar çox az olur həyatda.
Mən sizi tanıdığım gündən bəri özüm üçün çox gözəl bir, həmin yaşından asılı olmayaraq dost, sirdaş, ana, bacı, dəyərli, gözəl, alicənab bir insan tanımışam, tapmışam. Nə yaxşı varsınız. Allah sizi həmişə var eləsin. Varlığınıza görə şükürlər olsun ki, sizi kimi gözəl, alicənab bir insanı mən tanımışam. Siz mənim həyatımda, həyatımın hər bir yerində varsınız. Ona görə mən sizi öpürəm, bağrıma basıram. Sizə işlərinizdə yeni uğurlar arzu edirəm. Uğurlarınız bol olsun, yollarınız açıq olsun. Allah sizə bərəkətli, gözəl, sağlam ömür nəsib eləsin inşallah. Öpürəm sizi, uzaqdan uzağa olsa belə bağrıma basıram. Allaha əmanət edirəm. Həmişə səsiniz ucalardan gəlsin. Gözəl insan, dəyərli insan. Allah sizi var eləsin. Dəyərli mənəvi anamız Seyran ana, sizi ad gününüz münasibətilə səmimi qəlbdən təbrik edirəm. Sizə can sağlığı, uzun ömür və həyatda uğurlar arzu edirəm. Hörmətlə Ceyhun Zamanov. Anaların anasısan, doğma əziz Seyran ana. Üzündə nur, gözündə nur, qəlbi təmiz Seyran ana. Qiymət verər düz hər kəsə, yaxşı deməz heç vaxt pisə. Bəzən sakit, bəzən isə coşqun dəniz Seyran ana. Sevir səni mələklər də, xəbər verir küləklər də. Bax qoymusan ürəklərdə, silinməz iz Seyran ana. Kədər səndən uzaq qaçsın, ömrün gül tək ətir saçsın, arzuların qanad açsın, göylərdə süz Seyran ana. Sevinç yaşı dönsün selə, yanağında gilə-gilə. Ceyhun deyər gülə-gülə, yaşa sən yüz